Azərbaycanlı şəxsiyyətlərə salam. Ölkədə xüsusi karantin rejimi tətbiq olundu. Olunmalıdı, əgər həqiqətən də sağ-salamat qalmaq istəyisə, mütləq bu xüsusi karantin rejiminin bütün tələblərinə sössüz əməl etməli. Kifayət qədər tələblər var və bunların hamısını bilmək mütləqdir. Bundan başqa bu karantin, xüsusi karantin rejimi Nə qədər davam edəcək? İlkin məlumata görə aprelin 20-sinə qədər xüsusi karantină rejimi tətbiq olunub. İlk baxışdan 20 gündən də çox evdə oturmaq, heç yerə çıxmamaq, evdə qal # heşteqinə əməl etmək bəlkə də bizə bir balaca ağır gələ bilər. Həmişə özümüzə sual verirdik ki, görəsən 18-19-cu əsrlərdə insanlar evdə oturub axşam vaxtı nə edirdilər? ayında həmin sualın cavabını tapa bilərik. Bütün bu məsələləri dəyərləşdirmək üçün və ən əsası psixoloji nöqteyi nəzərdən xüsusi karantin rejiminə hazır olmaq üçün studiyamızın real intervyu qonağı var və Ümumdünya Səhiyyə Təşkilatının QİS, verəm, maliyia kimi xəstəlikləri ilə bağlı ölkə əlaqələndirmə komitəsinin üzvü tibb üzrə fəlsəfə doktoru Toğrul Abdullayev. Hər vaxtınız xeyir. Salamu alaykum. Həm Əlbəttə həm çalışıram, əllə görüşüm amma indi qayda-qanuna qayda görə gər. işəməyəcək. Elə. Elə görsən. Bu mən özünüz necə qorunursuz? Bakıda olursunuz hər halda. Kənarda şükür. Çınmasın. Özümü yaxşıyam, yəni özümü, ailəmi, işçilərimi çalışdıram, bacardığım qədər qoruyuram. İlk öncə deyim ki, yəni bu ümum ümum dünya bəlası çıxan kimi ölkəmizin atdığı bütün e, addımları təqdirəlayiq sayıram, alqışlayıram. Çünki baxın, Ən yaxın qonşularımız, məsələn, Türkiyə 2 gün əvvəl məktəbləri bağladı. Biz məktəbləri göründə vaxtdan bağladıq vaxtında və o vaxt heç Türkiyədə yox idi bu xəstəlik. Deyirlər ki, bu nəticə Türkiyədə yoxdu. Yəni bu qabaqlayıcı tədbirlərə əməl etməyimiz bizi indi bax belə bir-birimizən rahat danışmağa, yəni kömək elədi. 2 metr məsafədə. Bəli, bu mütləqdir. Buna da şükür. Hə. Yəni daha çox ola bilərdi. Və sözüm ondadır ki, insanlar panikaya düşməsinlər. Hı -hı amma məsəl üçün yarışı götürək də. Bir rəqiblə çıxırsan, vuruşacaqsan yəbələ. Sən görə onu küçümsəməyəsən. Yəni onu gözdən salsan udzarsan. Panika edə düşsən yenə Hı -hı. də udzarsan. Yəni Hı -hı. qarşımızda düşmən var. Bu virusdur, gözə görünməz bir şeydir. Bundan qorxmaq lazım deyil. Panikaya düşmək lazım. Sadəcə tədbirlər görmək lazımdır. Tədbirlər də sadədir. Dildiyi kimi təmizliklər və evdə oturmaq. Hı -hı. İctimai yerlərə çıxmamaq. Bu çox gözəl tədbirlərdir. Bunu əməl edə bilməyən Avropa dövlətləri indi nə vəziyyətdədir, biz görürük. Evrənüsə hamı baxır, şükürəlləha indi internet dövründə bütün dünyadan xəbərimiz var. Çin Xuan əyaləti bunu artıq qalıb gəldi, demək olar. Sevinirlər, bayram. Nəyə görə qalıb gəldilər? Nizam-intizama görə. Çünki hər şeyi həkimdən, dövlətdən tələb etmək düzgün deyil. İnsan görək özü dəstəyi olsun, kömək olsun, təmizcarlığına riayət eləsin. Evdə qalmaqdan da bu reyə qorxulu bir şey deyil, gözəl bir şeydir. Biz həmişə mənim bütün ətrafım, çevrəm, dostlarım görüşəndə deyirdik ki, hər şey var, vaxtımız yoxdur. Uşaqlarımız bir dənə yatanda gəlir ki, özündən öpürük, səhər durub gedəndə yatırlar. İndi nə gözəl. Oturun evdə, uşaqlarınıza baxın, uşaqlarınızla daha çox kontaktda olun. Amma üzündən öpməyin. Üzündən öpməyin, boynundan öpün. <laughs> boynundan öpün. Hər şeyə, yəni, e, riayət eləyin. Budur. Yəni burada qorxulu bir şey yoxdur, çətin bir şey də yoxdur. Sadəcə əməl eləmək zəruridir. Bir şey mən istədim. Hə. E, dövlətimiz sağ olsun bu gecə klublarını, yəni xəstəlik mindən min xəstəliklər yayılan yerləri bağladı. Əslində mən qorxmıram. Bunu sözü deyirəm ki, bu çoxdan bağlanmalı. Bunlar bəzi yerlər var ki, bunlar bir dəfəlik bağlanmalıdır. Hı -hı. Çünki burdan min-min xəstəliklər həm e, fiziki xəstəliklər, həm mənəvi xəstəliklər başa alıb gedirdi. Amma indi restoranların falan-falan-falan e, bu wachter rejimə qoyub, limit rejim. Bu o demək deyil ki, cəmiyyət evdə yığılışın, ay mən nişanı evdə eləyim, yığılışın, qohum ağrə yığılsın. Yığılışmayın bir az. Almaniyada artıq 2 nəfərdən artıq ə, gəzməyə qadağandır. Onun cəriməsi böyükdür. Fransa ilə İspaniya ilə İtaliya ilə biraz də özümək lazımdır. Xərizimizi də bir az ərtəliyə bilərik, ya ailə ailə tə, ə, içində eləyə bilərik. Yəni mən bunu hə gedim gizdin evimdə, bağımda, görüşüm cəmaatı yığın. Bu işləri eləmək qəti qarağandır. Çünki bu virus artıq çıxıb. Dünənki Nazirlər Kabinetinin yanındaki, deməli, müşavirədə də qeyd olundu ki, bu virus əvvəl ə, xaricdən gəlirdi. Bəli. İndi artıq içəridə yayılmağa başladı. Virusdur. Bunun qabağını ala bilmərsən. Bu istərsiz deməsə yayılacaq. Bir, bir bir adam potensial 14 adamı saat yoluxdurə bilər. Ara məsafəsi də onun içəndir. Və ictimai yerlərdə belə-belə belə çox yaxınlaşmaq o, da onun içəndir. Bizdə bizdə bir qaydılar, bir məqamda ərləşirəm. Bizdə bir qayda olaraq bir özdə inam, özdə arxaayanlıq var. Bəli. Hə özü hər bir məsələdə söhbət tək bununla yetmir. Və hətta niyə olmaz. görəsə hə bizə heç bizə nə olmaz, olmaz. məndə heç nə yoxdur, mən sağlamam. Və məs məndə heç nə yoxdur, mən sağlamam. Aşmanı hə, harda gəlib, heç kimlə kontakta olmamışam kimi həmin o fikirlərin qarşısını nə ilə almaq olar? Çünki xüsusi karantin rejimi də buna doğru yönəlib. Məarifləndirmə yolu ilə. Və ə, bəzi faktları demək lazımdır. Məsəl üçün ə, bu mənim üçün bu dəhşətli bir fakt oldu ki, Gürcüstandakı söydadaşlarımız iki Hı -hı. rayonu bildiniz ki, bağladılar. Marinoli ilə o, bir səhsdə. Onları bağladılar, karantin elan etdildilər. Məndə olan məlumata görə Bizdən Azərbaycandan bir qadın gedib ora hüzür hüzür mərasiminə, ora hüzrə gedib. Ay baba vacibdir indi gedəsən bu vacibdir. Gedib ordan gələndə bunda xəstəyə çıxıb deyə iki rayonu bağlayıblar. Hı -hı. İki rayonu bağlayıb və indi o rayonudakı biri məsələn Tiflisə ürəyinə əməliyyat elətdirməyə gedənmir, ora gedənmir. Nə oldu? Bu insan səab qazandı, hüzrə getdi, Əksinlə. yoxsa lənət qazandı? Çünki iki indi o rayonun təsəvvür elirs vəziyyətini hər şeydən təcrid olunmuş halda qalıb, o vəziyyətdə qalıb. Belə də biz bir yerə getməklə təkcə özümüzü yox, cəmaatı da düşünməliyik. Yəni yenə deyirəm, heç kimi qorxutmaq istəmirəm. Bu hüzurdu zəngirə baş sağlığı ver. Vacibdir ki, bu dəqiqə durub o boyda yol gedəsən. Belə bizə də sərhədlər də vaxtında bağlandı. Çünki İrandakı vəziyyəti bilirsiniz. İranda vəziyyət belə gündə 200-300 adam ölür, neçə min xəstəsi var. Türkiyədə heç bir bir nəfər də xəstə yox idi. İndi bu ə, Dünya Səhiyyə Təşkilatının bu statistikası var da, kimə maraqlıdsa saytı var. World online saytları da var. Bəli, online sayt var. Worldmeter. İndi görüs dəfələrlə, dəfələrlə çıxıb və məcbur olub məktəbləri bağladı. Nə yaxşı ki biz də bunu vaxtında elədilər. Məktəblər bağlandı. Sağ olsunlar, onlayn dərslər var. Uşaqlar oturur evdə dərslər oxuyur, yəni bu ümumi belədir. Qardaşlar, bacılar, burada, yəni yenə deyirəm, biz riayət etməliyik. Və o da yalan söhbətdir ki, biri deyir, mən içəcəyəm belə. İçməklə olsaydı, bu spirtli içkiləri nəzərdə tuturam, haram Hı. şeylər. Yəni içməklə olsaydı, İtaliya, İspaniya bu şarabın vətənidir də. Bütün gün içirlər. Yəni hər gün bunlar restoranda içirlər. Onlar niyə belə bu günə düşdü? Dünənki evranius xəbərlə göstərək ki, İtaliyada, İtaliyanı bilirik. İspaniyada artıq Xəstəxanalarda yer yoxdur. Xəstələr yerdə uzanıblar. Bunu yəqin ki, hamı gördü. Burda mən e, mən belə izah edeyim. Mən e, özüm ixtisaslı stomatoloq olsam da, bu barədə də da ailə danışarıq. E, Dünya Səhiyyə Təşkilatının qeyd etdiyi kimi, qız, spirt, e, spid, maliyə və vərəmlə mübarizədə üzrə ölkə əlaqələndirmə komitəsinin bir üzvüyəm. Yəni mən bura ə, özəl sektorun nümayəndəsiyəm. Bu komitədə ATƏT-in üzvü, Amerika səfirliyinin üzvü, bizim deməli baş mamakiyoloq, baş verem həkimi, hamsa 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 burada Üçlü var. Güclü komandadır. Bəli, çox güclü komandadır və ölkəmizin də Dünya Səhiyyə Təşkilatına böyük dəstəyi var Hı -hı. bu barədə. Dünya Səhiyyə Təşkilatı da bunu çox belə təqdirəlayiq sayır və ə, heç də təsadüfi deyil ki, onların nümayəndəsi Azərbaycana gələndə bizim dövlətin etdiyi tədbirləri çox təqdirəlayiq elan etdilər, razı getdilər. Və ilk olaraq bizdə də görürsüz bu süni ə, süni tənəffüs aparatlarının 200, Hı. 300 və daha çox gəlir də. Söhbət burada nədədir? Ən pis halı götürərək, ən pis halda dünya hər bir ölkədə əhəlinin 80% deyirlər. Tutalım ki, bizdə lap az olsun və ya istəyirik heç olmasın. Məsələn, 60% bu virusu qapır. Hı -hı. Və artıq yaş həddi də bir şey deyil. Dünən də və ya təzə dildər ki, yəni ancaq ə, yaşlılar deyil, hər cəvanı artıq yaşa baxmır. Və bu virus İtaliyada bir az da mutasiya uğrayıb. Hı -hı. Bu da başqa bir temadır ki, indi vaxt yoxdur onu danışmaq. Ki bu süynidir, təbiidir. Onu da qoyaq bir qərə, bizim işimiz deyil bunu danışmaq. Bizim işimiz özümüzü qorumaqdır. Tutalım ki 60% bu virusu tutur. Hı -hı. Və statistikaya görə bunun 20% bunu ağır keçirdir. Və əslində olsun ki, indiki statistikaya görə ən azı 6.7% də rəhmətə gedir Hı -hı. bu xəstəlikdən. Yəni bunu hər bir ölkə statistikaya görməli. Məsələn eləndi. Bu dalğanı məsəl Azərbaycan əhalisinin 10 milyon əhalinin 6%-ni hesablasan, 600 min insan edir. Allah göstərməsin. Bir vaxt ki, birdən-birə 100.000, 200.000 xəstələnir. Bu dalğadır. Bu dalğa, dalğa qalxsa, səhiyyənin imkanları burdadır. Dalğa bunu qalxsa, bu çökür. Səhiyyə sistemi çökür. Mümkün olmur. Bizim ölkənin dövlətin bütün deməli etdiyi işlər odur ki, dalğanı azaldaq. Allah eləsin heç olmasın. Yəni dalğa heç olmasa səhiyyənin imkanlarından biri olsun və ya aşağı olsun. Kim bunu bacardı, o bunu keçir dediyim bu Avropa ölkələri artıq bunu bacaramayıb dalğa qalxıb. Yəni biz həmişə bir şey deyirik, Avropa standartı, Avropa standartı. İndi Avropa səhiyyəsi. Bəli, Avropa səhiyyəsi. Bu gedib başqa bir misaldakı, məsəl üçün burdakı heç bizim gül kimi gözəl həkimlərimiz də heç həkimlərimizi tanım. Yəni indi bəzi imkanı insanlar var ki, onlar da başa düşmürlər. Deyir ki, mənim imkanım belədir, mən gedirəm Almaniyaya, mən gedirəm uh -huh. məsəl Fransaya, malçı olmaq. Hə, hə indi get. Sərhəd bağlıdır. Yəni bunlar ona göstərir ki, bu dalğanı azaltmaq söhbətidir. Ona görə bütün bu evdə qal, bir yerə çıxma, əllərinə yuy. Məsələn, çox gözəl reklamlar gedir bizim e, televiziyalarda. Biz indi evdə hamımız ad günün, mübarək hə. oxuyuruq. Bu həm həm pozitivdir, həm pozitiv gəlir, stressdən uşaqlar çıxır, həm belə və bir məsələ önə dəyişdirib. Ba düz deyir ki, biz evdə qal. Bu, bu bu mütləqdir, bu qanundur, bu xüsusi karantină rejimin tələblərindən və bəlkə də ən vacib tələblərindən biridir. Amma 21-ci əsrin insanlarıyıq və bizə evdə sadəcə olaraq oturmaq alışmamışıq. Biz evdə oturaq nə edəyik? Ba siz nə edirsiniz? Biz evdə oturaq dediyim kimi ailəmizə, uşaqlara kimi, uşağı yoxdur, Allah ona da nəsib eləsin. Kimi ailəsi, uşaqları varsa, uşaqları ilə 1 saat məşğul olsun. Düzdür? 2-ci saatı nə edəyim? 2-ci İk saatı Mən niyə üzülürəm? Mən niyə bu sualları soruşuram? Bəli. Şurasındakı konkret olaraq bizə baxan bir şəxs yəbləşmə, altda ümumiyyətlə işə getməmişəm də 12-14 saat mən evdə otururam, yuxunu da çıxıram, yeməyi də çıxıram və bu 12-14 saatı nə edəyim? Mən deyim sizə. Hə. Mən isə, həqiqətən də İndi də evdə otururam. Hər gün görürəm ki, yox bu vaxtım, Alınmır. vaxtım çatmır. Yox, çoxlu kitablar var. O qədər kitab var, kitabı olmayan onlayn əsərlər var. Hər bir e, mütəxəssis öz işinə aid 1. dünya ədəbiyyatı, 2. uşaq ədəbiyyatı, 3. oxusun. Televiziyada müxtəlif əyləncəli proqramlar, əyləncə istəyən, əyləncəyə əyləncə baxsın. Ona gəlirəm. Stolüstü oyunlar var. Şahmatı var, damaçı var ağıllı oyunlar var, gülməli oyunlar. Məsəl üçün bizim uşaqlar elə-belə maraqlı oyunlar var ki, məsəl üçün götürür bir belə tablodur, belə hə, hə şəkil çək, çəkirsən, onu tapmalısan. Belə-belə günlər maraqlı keçir. Başa düşürəm. Burda cəmaatın qorxusu nədir? Hı -hı. O da ayrı bir mövzudur. Yəni bunu mən inanıram ki, dövlətimiz bunu qabaqlayacaq. Yəni evdə oturum, nə yeyim? O sual da var. Hə. Ac qalmayım. Hə. Əsas odur, indi bizim mənim də şəxsən xahişimdir, yəqin bu hamının xahişidir ki, indi banklar güzəştə getsinlər. Yəni demirik ki, kreditmizi verməyək. Bir ay ərtələsin, imkan daxilində. Yəni hər şey düşünmək lazımdır, iqtisadiyyat çökməsin. Bir ay ərtələsin və o 65 yaşlı insanlara, Hı -hı. insanlara qayda. Dedilər evdən çıxmayın. Bunlar da deyəcəklər ki, evdən çıxmayaq nə edəcəyik? Nə edəcəyik? İndi dedilər ki, bunu təşkil eləmək. Bu təşkil eləmək üçün dövləti Çox böyük bir yükə salmayaq. Şəxsən mən reklam kimi çıxmasam da, bax maşınım var da, maşınımı da verə bilərəm. Yük yeri var belə bağa hmm. gedib gəldiyimdə yük yük yeri olan maşındır. Pikapdır. Hə, pikapım var. Yəni ora bu ərzaqları doldurmaq. Mən hərbi vaxtda belə insanlar maşınlarını belə gətirib vermirlər. Kiminə sağ olsun, məsəl üçün bu fond yarad yaradıldı. İndi mən də əlimdən gələn dəstək sabah iş günüdür. Ora bir Hı. maliyyəmi keçirəcəm. O da başqa məsələ. Amma yalnız o maliyyə ilə insan könüllülər lazımdır. Hı -hı. Könüllülər. Bunlar məsəl üçün mən, mən məsəl üçün dostlarım var ki, hə? Hə. o furoatçılardı da. O sevilirlər, getsinlər dağlara, daşlara. Hə bilə komandaları var. Məsəl üçün xinalıq var, o birisi kimi çətin yerlər də var. Ərzağı ora aparaq, bura aparaq. Vallahi maskamızı təqaq oturaq maşında gedəyək, kömək eləyək, özümüzü qoruyaq. Könüllər var da. Məsəl üçün ə, bunun bu ki, vaksini çıxdı deyirlər, Hı. Amerikada hətta könüllər var ki, digərlər ki, bizə vurun, vurun, vurun. Və mən bilirəm ki belə evdə oturub məsəl üçün mən özüm də mikrobdan ölmək istəmirəm. İstəyirəm ki ölsəm vətənin yolunda ölüm, şəhid olum. Yəni bir adını sonra deməsinlər ki bu adam belə. Elə belə hə, elə-belə getdi. Elə-belə getdi. Elə insanlar çoxdur. Bunları bir yerə cəmləşdirmək lazımdır və bir işlər görmək lazımdır. Biz doğrudan da nümunə ola bilərik. Amma bir məqam da var. Şorasadakı bab belənsə məsələ balansiorların xeyirxah savab əməl qazanmaq istəyənlərin özləri bilmədən belə virus daşıyıcısı ola bilməs ki, o tək adam. Ona bələncə. görə, ona görə bax bir məsələ də var. Mən indi bir bazi tənqidə də yol verməliyəm deyirlər ki, apteklərdə maska yoxdur, spirt yoxdur. Başa düşürəm. İndi məsəl 2 gün qabaq Türkiyə elə biz məsəl üçün bizim klinikada həmişə maska alırıq, həmişə gələn şeydir. Firmalar bizə əvvəldən dedilər ki, biz əvvəl limitlə başladılar Hı. gətirməyə. Gündə bir paçka. Onda işlədirsən, bir maskanı bir xəstədən sura atırsan, indi istərsən, məcbursan iki xəstəyə baxasan, ki baxırsan ki bundan yolmamam, sən bir iş görməyəmsən, özün görsən bulaşmı. Bir də sadəcə konsentrasiya verimsən. Eybi yox, maska da ağzında da tərpətmə. Belə-belə. Amma türk həkimi böyük, çox, ən çox dünyaya maska göndərən firmalar indi nə edirlər? Göstərirlər, sexlərdə bizim nə qədər sexlər, tikiş sexlərimiz var. Bakı Məktəb evi var. Hı -hı. Bunlara zakaz vermək lazımdır ki, oturun parçadan tikiş bu maskaları. Amma bu həmin o maska olacaq mı? Bizə olacaq, olacaq. Xərçəc çoxdur. Əsas bu nədir? Yəni bu korpide indi deyirlər ki, bir çıxır, deyir ki, maska salma lazımdır, xəstəyə lazımdır, xəstəyə lazımdır, salma lazımdır. Xeyr, elə deyil. İstərsiz də məsələn mən burada askırsam, sizin ağzınızda maska Hı -hı. var, operatorın ağzında maska yoxdur. Ha. Kim kimdə daha çox yol, yol xa bilər? Risk daha çox maskasızdadır. Hı -hı. Və əsas nədir? Əlimizi üzümüzə, gözümüzə vırmayaq. Mən də məsəl üçün indi vaxtdan itirirəm, bir zənq qorxuram ki, əlimiz nə vuracam? Sözlərlə ki, özü dedir, özü vur. danışa, danışa, qarşıyır, hə özü dedi, öz əlinin üstə vurdu. Göstərdilər məşhur lektorlar. Bundan danışa-danışa gözünü qaşıyır burnunu qaşıyır belə-belə. Maska heç olmasa, heç olmasa sən əlvi təsadüfən ağzına aparanda onun qabağını alacaq. Hı -hı. Yəni bu maskanın xeyri var. Nədir ki, mən həkiməm. İndi mənim evdə maskam var. Dostuma qonuşma vermişəm. Dərs evdə nə ilə məşğulam? Mənim 10 yaşında qızım mənə deyib ki, "Papa, maska düzəldək, ki, maska düzəldək." YouTube doludur. YouTube doldu. Hətta mən cibimə qoyub gətirmişəm. Bax qızımla maska düzəltdik. Qoy görüm hara hara qoymuşam. Evdə düzəltmişəm. Evdə üstünü bəzədi eladı qız uşağı <laughs> da. Bax belə. Bax belə bir maska da düzəltdi. Həsənət bir şeydi. YouTube-da da doludur. Baxmaq olar orada. Bəli. <laughs> Çox maraqlı gəlir. Buyurunuz, üstünü bəzədi. Deməli adi parçadan götürüb hazırlayıb. Adi Nazırlıq. parçadan. Bəli. Uşaq uşaq ə, maskası kimi. Aha. Hı. Bacım va bax, YouTube-dan gözlə. Bax belə bir forma, ha. Hə. Bax belə bir forma kağızdan. Bax belə üzün təxminin formasıdır. Bax belə. Burdan bura çata nə qədər məsafədə belə bir forma düzəldirsiz. Parçanın üstünə qoyub kəsirsiz 2 dənə. Hı -hı. Sonra bunu ağız-ağaza tikirsiz, burasına rezim vurursunuz. Olmayan hamı bunu eləyə bilər. Aptekdən var alarsan. Öndə orada çürbə-çür maskalar. Hələlik bunu elə özünü qoru da qardaş. Və ya, ən vacib məqam ə, psixoloji məqam bu neçə gün arzında biz özümüzü psixoloji nöqteyə nəzərən nəcür hazırlaya bilərik. Əsas orada. Mən bayaq dedim hə. o yarışdan dedim. E ya, bizim mən özüm cavanlıqda güreşlə də məşq olmuşam. Elə əjdaha güreşçilərimiz olub ki, hamını vurur, yığır, qavağa çıxan, amma yarışa çıxan da, olimpiada çıxanda o bir şey. Adlarını demirəm indi, yəni dostlarım da. Dizi ayaq əsir, udsur. Yəni panika olmamalıdır. Sən düşmənə də qiymət verməlisən, amma Heç bil və qorxmayın. Qorxan gözə çöp düşər. Atalar misalları var da. Qorxma, tədbiri görə də görəsən, əlvi yox. Gör. Bu dediyim maskanı da bir dəfəlik deyil də parçadan düzəldirsən. Gəl evə 2 dənə, 3 dənə düzəlt, bunu evdə gəlin yuyun, qoy paltar sabunu ilə yuyun. Açın, e, istiraylı maşına, e, paltar yuyan maşına hə. yuyun, tər təmiz. Ən azından bu sizi Yəni ziyanı yoxdur ki. Bax kim nə istəyirsiz? Gəlin. Yəni yani, digər şey maska kömək eləmir. Ziyanı var maskanın. Yox, yeyiməlikdir bir ağrı. Supermarketlərdə hər yerdə indi kassirlərə şükür Allah'a Hı -hı. Iı, iş adamlar, iş sahibləri verirlər. Buna görə də yəni bunu sexlərə cəlb eləyək, həm pul qazansınlar. İndi ki vəziyyətdə iş yoxdur. Hər bir klinika zakaz verəcəyi, ağzından gələnə verəcəklər maskanı. Razı. Nəqliyyatə minənə verəcəklər. Belə də olur mənim minnətdaram sizə çox sağ ol gəldiniz. Düzünü deyim əhval ruhiyam qalxdı. Etiraflə məni lazımdır. Uğurlar sizə və əzizinizə. İnşallah daha gözəl vaxtda. İnşallah. Görüşək də. Daha... Mən bir də vaxtımız düzə qalmadı. Təəssüf. Bəli. Təəssüf, təəssüf. Yəni minnətdaram sizə çox. Bax, xır yaman olmayan kimi. Ol. Bax belə həqiqətən də Torul müəllim dediyi kimi mütləq əhval ruhbi yerində olmalıdır. Bir, ikincisi psixoloji cəhətdən özümüzü hazırlamalıyıq. Pisə yox, sadəcə olaraq tam hazır olmalıq ki bəli bundan sonra nə baş versə o bizi üçün elə də qorxu deyil amma ehtiyatı əldən verməməli. Yəni ona görə də salamət qalın əsas odur.